Oktyobrun 28-29-da Quba rayon mərkəz xəstəxanasında Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə əsr olunmuş şəhid ailələri və qazilər üçün tibbi müayinə aksiyası keçirilib. Aksiya çərçivəsində Elmi Tədqiqat Kardiologiya İnstitutunun şöbə müdiri professor Tofiq Cahangirov və onun rəhbərlik etdiyi həkimlər qrupu Quba ilə yanaşı, ödəvətçi Qusar, Xaçmaz və digər bölgələrdən olan 200-dən artıq şəhid ailəsi, qazi və onların ailə üzvlərinə lazimi tibbi xidmətlər göstərib. Rəngli Doppler ekokardioqrafiya üzü kardioloji, endokrinolooji, nevroloji müayinələr aparıblar. Qeyd etdik ki, bu yenə Azərbaycan partiyasının təşəbbüsü ilə keçirilən 5-ci aksiya olub. Buna qədər Saatlı, Sabirabad, Kürdəmir rayonları və Lənkəran şəhərində analoji aksiyalar keçirilib.